Epi işkence verilmişti. Zakir Qaralov bir işkence verilmişti. Qazan alın, bax. Babamın işkenceleri. Çek kurban olun, yaz bunu bütün dünyaya. Ben bunu okuyanda ölürüm. Ona hansı işkenceleri veriblər? Başına salıfan saldılar, boğuflar. Ürəyi çıxılıb 5 dəqiqədən bir suyu tökülər, burada bak. Ürəyi açılıbdır. 3 gün çörək veriblər, karso salıblar. Nə bilim, kollarını başlamakta deyiblər. Toka deyiblər. Sonra kadın alım, gedib elə bir döyüblər meşədə. Deyiblər ki, meşədir bura. Yani biz uşaqlarda heyvan eləyibdik ki, gelin döyün, meşədir bunlar da heyvan. Heyvan onların özləridir. Gəncə polislərinə mən erməni polisləri deyirəm, qadan alım. Onlar bizim uşaqlara işgəncə veriblər. Bunu yazıb bütün dünyaya göstərir. Hal-hazırda işgəncəyə davam edir? Yox, işgəncə indir. 2 nümrəli zondadır, qadan alım. Zondadır, yaz qadan alım. Ama ben evladım da derim ama elə bil deyir Xocalı faciəsini gözünə. Onu da evladım işkəncəsi var, sumkamda da o zaman. Qorxursun çünki. Xanlar Vəliyevdən qorxur. Məhkəməsi də, prokuroru da, prezidenti də hamı Xanlar Vəliyevdən qorxur. Sifariş hamısı Xanlar Vəliyevin sifarişi, Elmar Vəliyevin sifarişi. Ay qorxmayın da, ay hakimlər. Kimdir ki, kimdir Elmar Vəliyev, Xanlar Vəliyev? Kimdir ki siz onlardan qorxursunuz? Onların zəkazlarını icra edirsiniz. Bəsdirin, yazıqdır bu millət. Bu günahsız balalarımızı azad edin. Balalarımız uca intihar əddinə çatıb ki, mənim oğlum deyir, ana mən fikirəşirəm, dəli oluram. Mənim burada nə işim var? Mən niyə buradayam? Mənim burada nə işim var? Sən deyir, bilmirsən Yunus nəsə eləyəcək? Deməmsən. Deyən o deyir, Vüqar Məmmədov deyir, Yunusun yerim bilirəm. Gedib deyib, gedib. Bilirəm. Gedik deyək ki, Yunus bu işləri görəcəkdir. Niyə haqqı dövüşü götürmədilər? Nabrut mənmişam işdən çıxartlar, həbs elədilər. Sıfırdan 3 ilə 3 düşür. 3 illərini çəkiblər, 4 ilə keçir. 5 ilində azad edin, 20 ilə prokurorun iş oxuyur. 20 ilə iş görməyiblər. 20 ilə kime oxuyarlar? Kime? 20 ilə adam öldü, 3 adam öldürənə 20 ilə oxumurlar. Mənim oğluma 20 ilə iş prokuror oxuyur. Nə ixtiyarla, nə haqla, niyə qırırsınız bizim balalarımızı? O gəncimizi niyə məhv edirsiniz? İmkanlı balası vurdu, iki nəfəri öldürdü. Qalqabızı zara sataşırdı. Görün Gəncədə nə qədər meçitlərimizə sataşırdı. O meçitlərə elədiklərinin cəzasını çəkdi Elmar Vəliyev. Xanlar Vəliyev də qardaşına tərəf çıxacaqdı. Mənim balama tərəf çıxmayacaq axı. Mənim balam Nağarovdur. Yayın günüdür, mən elə yerdə qalıram ki, meydandan gedib gəlməyəcəkdi. Nağar malayacaq. Gülüb əcrəb eləyibdi. Ermənistan meydanına girməyib. Öz Gəncəsinin meydanına Gəncəliyə mən hardan gedib gəlməliyəm? Ay İlham Əliyev, sən oturubsan orada, dilləndə deyirlər, böyürün başın məmurların, hamısı klondular. Sənin qabanda klonluq eləyirlər İlham Əliyev. Yaxşı bax gör hansı klon nə iş görür. Deputatlarımız, məmurlarımız, üstünüzdən az yapışın. Bu cavanların həyatını puç eləməyin. Məhərrəmli ay gəlir, məhərrəmli ayına tapşırıram mən. Mən qarğış eləmirəm. Ən məhər gün də əlim göydədir. Qətil sınanda da gedəcəm İmamzadama. İmamzad adımdan qarğış eləyəcəm. Mən eləyəcəm. Mənim balamı buraxınca mən əl çəkməyəcəm. 3 ildir girdiyi meydana cəzasını çəkdir bə balam. Nə istəyirsən mənim balamdan? İlham Əliyev, Mehriban Əliyev, anasan. Sən də anasan. Anansa ana gərək. Anaları başa düşər. Nətər deyir ana vətən. Sən ana vətən istəsən analar. Bu boyda anaların göz yaşıdır. Biz üsyan eləyirik. Üsyan eləyir. Anaların göz yaşı. Mən söz vermişdim ki, ağlamayacağım. Buna qeyrətsiz adamların qabında ağlamayacağım. Mənim balam qeyrətli oğlandı. Meydana girib çıxmaqla 22 yaşında bu uşaq nə eləyə bilər? Heç bir dənə daş da götürüb atmayıbdı. Meydana girib girib. 3 il bu 25 yaşı var indi. Ay mama deyirəm mədəm xəstədir. Nəyə görə? Türmənin su çörəyini yemək. İmkanım yoxdur, gedə bilmirəm. Hardan alıb? Mən nə tərk edim gəlim. Bəsdir, evim də göstərimdən. İlham Əliyev indi mayı verəcək, verməyəcək. Allah onun bəlasını verəcək. Heç kimdən qorxuram. Qoy gəlsin də mən dubin qaynar oğlumu nə tərk edirəm. Məni də döyüsünlər. Başına çarapan salıblar, mənim də salsınlar. Mənim bala
babamı Mehdi'yi elçen döyəndə görəydim bu babam nə deyil. Üç gün az sağlayıbdı. Əmbi bir dənə deputat polisə əl qaldırıb, onu bütün şişirdim nə eləyiblər. Polis döyə bilər bizim uşaqlarımızı. İxtiyarınız var sizin bizim döyməyə. Bizi döyməyə bizim uşaq. Əmbi bizim ixtiyarımız yoxdur. Niyə? Bu harda görünübdür? Bu kim veribdir bu polislərə azadlıq? Mehdi'yi elçen məni döyüb, takonla gözünü bağlayıb, uşağımın döyübdür.